2025-ci ildə Bakı Ağır Cinayətlər Məhkəməsində Almaniyadan deportasiya olunan siyasi mühacir Pünhan Kərimlinin işi ilə bağlı hakim Samir Əliyevin sədrliyi ilə məhkəmə iclası keçirilib. Məhkəmə iclası açıq olduğu üçün məhkəmədə iştirak etmək istəyənlər olsa da, Pünhan Kərimlinin atası Vahid Kərimovdan başqa heç kim iclasa buraxılmayıb. Məhkəmə iclasından sonra Vahid Kərimov jurnalistlərə açıqlama verib. Dəvət elədilər içəri, mən aşağıda soruşdum ki, açıq məhkəmədir. Burada hər bir vətəndaş iştirak eləyə bilər, yolla keçən də. Sonra girdi, mənim aşağıda oğlan o konvoy dedi ki, içəridə hakimə deyərsən hakim. Heç hakimin mənim demək olar üzün görmədim. 15-20 metrə məsafə var bizim aramızda. Mən çaram, mən eşitmirəm. 68 yaşım var, 72 yaşı haqlayıram. Mən yerimlə danışıram ki, bir dənə o mikrofonu qoşun, deyir mikrofon işləmir. Bunlara lazım olanda işləyir, bizə lazım olanda işləmir. Deyirəm kameranı açın, mənim uşağım günahlarını mənə sübut eləyin. Mən bilim ki, mənim uşağım günahkardır. Kamera işləmir, niyə işləmir? Niyə bu az kasıb xalq üçün, onu vətəndaş üçün işləmir? Bunları vətəndaşlara ələ salırlar. Bu kim ki işləri aparır, xalqa... Bu yazıq kasıb cəmatı, vətəndaşı bunları əzirlər, doğrudan əzirlər. Oğlunun heç vaxt narkotik satışı ilə məşğul olmadığını vurgulayan Vahid Kərimov hansı səbəbə görə həbs olunmasına aydınlıq gətirib. Həbs olunmağı heç nə, siyasi baxışına görə AXCP-nin 2016-cı ildən üzvü olub. Orada bu 2020-ci ildəki pandemiya dövrü oldu birinci mərhələdə. Polislərin başına ki, maşının üstünə ki, cibil atmışdılar Yasamalı rayonunun. İnşaatçılar prospektində və səhər səhər tezdən alatoran gecə ilə özlərinə lazım olanda kamera işləyir. Həmin o zibilatanların ailəsinin işlərini getdilər yorğan döşəkdən durğuzdular. Məni bağışlasın yanı vətəndaşlar. Türsi İhmaki ilə ailələrin yanından durğuzub, ailələrin yanında qeyrətli Azərbaycan kişilərinə doşan dedilər. Və orada Azərbaycan mühacirləri aksiya keçirdi. Bu da orada iştirak edib və yana mikrofon əlində danışıb, yana ehtirazım bildirmişdi bu hadisələrə. Həyat yoldaşım mənim ürək xəstədir. Hal-hazırda bugünkü gündə mənim yoldaşım yerdədir. Pünhanı şərlə, böhtənlə həbs elənəndən bəri. Kərimli Pünhan narkobaron oldu. Əgər mənim oğlum narkobaronsa, demək mən narkobizneslə məşğulam. Ona görə mən Bakının hər tərəfində villalarım var. 69-cu ildə mən Bakı şəhərində yaşayıram. Əgər mən narkotiklə məşğul olmamışamsa, gələduzluq eləməmişəm. Necə olur mənim ki, o ali təhsilli oğlum gələduz olur? Hansı yolla olub bu? Mənə sübut eləsin, onu deyək. O Elman Quliyev var, o polkovnikli eytinan. Qoy məni qəbul eləsin Vilayət Eyvazov. Həmin polkovnikli eytinan Elman Quliyev də çağırsın. Mənə sübut eləsin ki, oğlum narkotik, narkobarondur. Necə olur? Oğluma işgəncə verə-verə aparırlar. Yanvar ayının 25-də özə makar tipli silah adı ilə onu həbs eləyiblər. Vətəndaş əlivi qaldır, sizdə makar tipli silah var. Əfsuslar olsun ki, o makar tipli silah mənzil başına çatına qədər, apardıqları yerə qədər xəmilyon da əriyib olub, çöyürülüb olub narkotika. Mən əgər oğlumla narkobaronluqsa izinat vergilər departamentində, dövlət qurumunda alış-veriş eləyib. Hanı onun tərəzisi? Çəki tərəzisi, hanı kimlə alış-veriş eləyib? Deyirlər nə, şəxsiyyəti nə, məlum olmayan. Necə şəxsiyyəti məlum olmayan adam? Sən subdelə şəxsiyyət, necə olur Pünhanı sənə həbs eləyirsən, o satdıq adamı həbs eləmirsən. Vahid Kərimov məhkəmə iclasına yaxınlarının buraxılmamasına etiraz edir. Kərimli Pünhanın valideynlərin, onlar bir dənə məni buraxıblar. Nə xalası qızların buraxırlar, nə əmsi uşaqları, nə tələbə yoldaşların buraxırlar, belə şey ola. Açıq məhkəmədirsə, açıq eləsinlər. Qeyd edək ki, növbəti məhkəmə iclası iyunun 1-nə təyin olunub.